Bakıda bütün köhnə binalar söküləcək və hər birinin yerində yeniləri tikiləcək. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin rəhbəri Qurban Yetirmişli deyib. Onun sözlərinə görə, həmin binaların tikilməsi zamanı hər birinə dayanıqlıq üçün 30-40 il zəmanət verilib. Qurban Yetirmişli qeyd edib ki, artıq həmin binaların sökülməsi üçün zaman yetişib.